Peşeşkiyan bildirib ki, bir sıra məhsulların səriştəsizliyi üçbatından ölkədə meydana çıxmış problemlərə görə heç kəs cavabdeh olmaq istəmir. Hər kəs öz günahını başqasının boynuna atır və səlahiyyəti olmadığı bir halda hər işə qarışır. Təəssüflər olsun ki, biz hər gün bir-birimizdən üz çevirir, əlaqələrimizi kəsərək bir-birimizlə dalaşırıq. Aramızdakı dava-dalaş və ixtilaflar dərinləşdikcə də onun həllinə çalışmaq əvəzinə bir-birimizi söyüb təkzir edirik, deyə millət vəkili vurğulayıb. Peşeşkiyan hesab edir ki, İxtilafların davam etməsi inqilabın yox, Amerikanın xeyrinədir. Halbuki ölkə daxilində ciddi problemlər var. Məsəl üçün millətin pullarını mənimsiyib yeyən banklar məsələsi ölkədə olan ciddi problemlərdən biridir. Unutmayaq ki, bu banklar başqa bir yerdə yox, məhz burada, yəni İran İslam Cumhuriyyəti sistemində təsis edilib fəaliyyət aparmış banklardır. Elə buna görə vətəndaşların bu banklarda pullarını itirməsinə görə hamımız məsuliyyət daşımalı, cavabdeh olmalıyıq deyə Peşişkian bildirib. O əlavə edib ki, bu işdə bu müqəssir özləridir. Çünki həmin bankların fəaliyyətinə yaxşı nəzarət etməyiblər. Onun fikrincə bu işdə mərkəzi bank və məhkəmə sistemi də müqəssirdir. Onlar da bu bankların işinə yaxşı nəzarət etməyiblər. Bir sözlə hamımız təqsirkarıq, lakin indi özlərini inqilabçı göstərmək üçün təqsiri boynundan atıb bütün günahları bir nəfərin boynuna yığmaq da düzgün deyil. Ölkədə mövcud olan digər problemlərdən biri də insafa və ədalətə riayət olunmaması və ayrı-seçkilikdir. Belə ki, bir insan nə qədər də layiq və bacarıqlı olsa da, hansısa bir məhsul və ya məmurun dediyini əzbərləyib təkrarlaması inkişaf edə bilməyəcək. Yoxut hansısa etnik qrupdan olan bir şəxsin nazir və ya vali postuna seçilməsinə və ya təyin edilməsinə əngellər törədilir. Görəsən kimlərin isə buna mane olaraq vətəndaşlar arasında ayrı seçkiliyə yol verməsi nə dərəcədə düzgündür? Axı bunun harası ədalətdir, deyə Təbrizli millət vəkili vurğulayıb.